Epizodik sabitliyin təmin olunması məqsədilə Balakən rayon baytarlıq idarəsi bu ildə mübarizə və müalicə profilaktik tədbirlər həyata keçirir. Görülən qabaqlayıcı tədbirlər nəticəsində sərhəd bölgəsində yerləşməsinə baxmayaraq, hələlik rayonda heç bir təhlükəli durum və ya xəstəlik aşkar edilməyib. Balakən rayonu Tülü kənd sakini Nəriman Köklərov 10 ildən çoxdur ki, fermer təsərrüfatı ilə məşğuldur. Vaxtı-vaxtında aparılan müayinə və vaksinasiya tədbirləri, eləcə də edilən düzgün qulluq nəticəsində bu illər ərzində fermer təsərrüfatında xəstəlik və itki ilə üzləşməyib. Həkimlərdən bir narazılığımız yoxdur. Bizim hər vaxtında, vaxtı-vaxtında gəlir, hər bizi peyvəndlərimizi eləyir, hər şeydən quzuzlara qarşı nədir. Sağ olsun doktorlar vaxtı-vaxtında peyvəndlərimizi getdiyi üçün təsərrüfatımızda heç birinə quzuzluq, başqa-başqa xəstəliklər olmuyordu. Bu il ərzində Balakəndə qarayara xəstəliyinə qarşı 38 min baş iri buynuzlu heyvanlarda, 1300 baş atlarda, 37500 baş xırda buynuzlu heyvanlarda, daba xəstəliyinə qarşı 76 min baş iri buynuzlu, 75 min xırda buynuzlu heyvanlarda vaksinasiya işləri həyata keçirilir. Quduzluq xəstəliyinə qarşı isə 3500 baş itə vaksin vurulacaq. Bundan əlavə, bruseliyoza və başqa xəstəliklərə qarşı lazımi profilaktik tədbirlər də il ərzində davam etdiriləcək. İri buynuzlu heyvanlar arasında 70% daba xəstəliyinə peyvənd aparılıbdır. İtlər arasında 65% quduzluq xəstəliyinə profilaktik tədbir aparılıbdır. İşimizi yekunlaşdırmaq üzrəyik. Tədbirlər aparılmazdan əvvəl fermerlərə tədbir barədə məlumat verilir. Səhər isə gəlib tədbirləri iri buynuzlu heyvanlarda və itlərdə aparılır. Bundan əlavə, rayonun baytar işçiləri vətəndaşlara lazımı məsləhətlər verməklə maarifləndirici tədbirlər də aparırlar.